Ağsu rayonunda gənc oğlan canavarların hücumuna məruz qalıb. Ağsu rayon sakini Tural Hüseynli Elabad kəndinin dağlıq ərazisində qoyun otararkən qəflətən canavarlar ona hücum edib. Vəhşi heyvanlar onun bədəninin bir neçə yerini dişləyərək ağır xəsarətlər yetiriblər. Tural Hüseynli Ağsu Mərkəzi rayon xəstəxanasına aparılıb, quduzluğa qarşı vaksin vurulub. Hazırda müalicəsi davam etdirilir. 6.06.22 tarixində Ağsu rayon Elabad kənd sakini Hüseynov Tural rayon mərkəzi xəstəxanasına dişlənmiş yaralarla müraciət etmişdir. Deməsinə görə dağda heyvan otararkən canavar ona hücum etmiş və xəsarət yetirmişdir. Zərər çəkənə quduzluğa qarşı vaksin vurulub. Hazırda müalicəsi davam etdirilir. Xanım Mircəfərli, Rafiq Həsənov, Elçin Məlikov, Dünya TV.